Rusiyanın Kemerovo vilayətinin Belovo şəhərində şaxtada bugün səhər saatlarında yanğın baş verib. Region hökuməti administrasiyasından bildirilib ki, Listvyajnaya şaxtasında baş vermiş hadisə zamanı 11 şaxtaşı həyatını itirib, 43 nəfər isə xəsarət alıb. Prokurorluqdan bildirilib ki, hazırda xilasetmə tədbirləri davam etdirilir. Fövqəladə Hallar Nazirliyi hadisə zamanı şaxtada 285 nəfər olduğunu, onlardan 236-nın artıq evakuasiya edildiyi barədə açıqlama yayıb. Təxliyə hələ də davam edir. Hadisə yerinə sanitar vertolyotu ilə həkim briqadası cəlb olunub. Qəzanın səbəbləri araşdırılır.